İmam Həsən Əskəri buyurur ki, təfəkkürlə işlərimizə bir saatin təfəkkürü oruçdan, namazdan, ibadətdən qabaqdır. Əli Ağada buyurur ki, qəlbimə ayıb ki, mən təfəkkürlə. Təfəkkür hiç elə. Bu dünyaya nəyə gəlmişik, neyləyəcəyik, hara gedəcəyik. Gedəndən sonra cərəyanımız nə? Buna fikri deyərlər. Əlbəttə təfəkkür bir onu təzəkkür olmaz ha, şayət təfəkkür bir mövqə xəta gedər. Deyəsən, məsələn, Süleyhi Qazi təfəkkürü yoxudu, yaşar təfəkkür sahibiydi. Süleyhi Qazi o qazilərdən idi ki, xəlqin içində məhbub-əl-qulubdur, var. Əli ki, gəldi iş üstə, tamam nümayəndəqan Osmanı əvəz elədi, Süleyhə cücü çatmadı. Gördü, Süleyhi dəbəzsə, qovqə qalpacaq. O əndazədə məhbubdir. Bunun təfəkkürü var. Amma təzəkkürü yoxdur. Allahındır da. O da ki, bəzi işlərdə mümkündür sahibi təfəkkür, təzəkkürə möhtacılar. Bala-bala mərada rəsmi qədimlər aradan gelir. Bunu görə təzəkkür verilə da. Rüsumat-ı qədimi aradan gelir. Ama bura Tehran deyil. Tehranın bu başından o başına gitmək bir gün vəxt aparar. Davulda cənazəni qəbrüstə təşkil edəməzlər. Bir ömrü bu evdə zəhmət çəkir. Mən-i kərimi bir ömrü bir mənzildə yaşamışam. İntizarım var. Orada məni məhciyə yola salıblar. Orada məni Kərbəlaya yola salıblar. Orada mənim görüşümə gəlirlər, yasıma gəlirlər, qoyuma gəlirlər. Arzum var məni oradan təşkil edənlər, yola salıblar. Burak Tehran deyir ki, fasilə çox olma, ha, gəlum, deyişdi Zəhra'yı. Təşri cənaza evdən olar, gələrlər, bir dənə həmdi sura olurlar. O evdə bu zəhmət çəkir, müddət məqdil, zindəqanlı deyir. İndi də o evi təşir, yaşaq ehtiramla nafaranlar, tapşıranlar ahirət evinin qarşısına qeydənlər gələrlər. Allah hamurdu, o tofiqi versin, bunlar təzəkkürdür. Nasıl da bunlar? Cənab-ı İmamzadə gələr təzəkkür verə, bax. Bana bana tamam koltuğu ağacı yığışdı, o birisi yığışdı, o birisi yığışdı. Bana bana üçlər də yığışır, həftələr də yığışır, qıqlar da yığışır. Heç da olacaq bəşər bir dənə naşə. Bir gün gəlmişdi, bir gün var idi, bir gün də yoxdur. Apar tapşır gəlmə, iltimatı, hoş gəlmə. Bu dəyil. Bu dəyil bəşər təhkik cənazənin nə qədri səvabı var? Nə qədri səvabı var yazında tər? Niyə? Təfəkkürə bax. Gedəsən qəbrüstə, orada birin qoyulurlar, bu yanda da çəhçüşdə davasıdır, bu yanda da ayrı işlərdir, bu yanda da danışırlar, güllürlər, buyururlar. Əlaməti hümgidən, axmaqlıqdan bir nümunə də budur ki, məəzzə adamın yanında şaddır eləyəsən. Təhrimə gedəndə özümə qiyafətdir, rəngin nişan verir. Və cülə-cülə təhrim olmaz. Əlamət hümgidən Əli Əleyhisselam buyurur, bilir odur ki, məəzzə adamın yanına şartı veriyəsən. Bunlar gərək deyilə, təzəkkürdür bunlar, təfəkkür yerində sabit, bəli təfəkkür təna iş görənməz, gərək təzəkkürdür olar. Mən işi yıxılıram, gərək bir nəfər mənə təzəkkür, ağa belirlə mən, bunun aqibəti bilsin. Rüsumat-ı qədimi, mən bunu bilikdə görməmişəm, əbəvidən eşitmişəm, nəqli qol edirəm. Əbəvi buyurdu ki, Həzrəti Əli Əleyhisselam bir dənə şikafi o ridasında vaq olmuşdu. Xanım Zəhraya dedi ki, bunu rufənə cinəm. Gedən oğlu, ağzıva bir şey acınan. Dedi Zəhra, bu nə mənə? Dedi ki, həm oğlu, ən nüfusu kəndisiz. Bir qəzə ait olub cəmaatin içində, əynində paltar içəndi, insan bir şey ağzında qoyar.
Bunlar da müstus yol geçenlerden bize yadigar olubdur. Hatta yığışlı evlerden Şəb-i Ərbəyin Nəkimin ölünün baksın açardılar. Beş nəfərcələr orada dua verədi, hoş gəldiniz. Onlar ki yığışlı heç, kontrolatı yığışlı heç, aylışlar yığışlı heç var. Cənnabın qalanı kifsir ya. Nə mənəmizi, mən ona nə mənəsini saxlayıb var? Tarəsini saxlayıb. O asar bastanidir var. Meyvə meydanında, qədimki meyvə meydanında o hamam inqilabdan da 5 il qabaq ora illədi. 5-10 dənə kərpiş döküblər ora. Ki bazı rəssat gələndə bir nəfər orada məşğul olur. Elə ki, o bazı rəssat getdi işlə budur. Axır, yəni rəsm saxlamaqdır. Bəni elə ki, o formalı taşlar da formamızə əsər edir. Bunlar asar və astanidir. Gələk bunları hepsi eləyək. O var kimi ki bizə tapşırırlar, bizə gələnlərə tapşırar inşallah. Bəliyə bir dənə rəkik işlər qoğulan yerinir bu məra gözünə. Amma həqiqilə ağır barıha demişik. Üç nəfər varidir, orada da Ərşəfan olur. Burada da Malla mənbərdədir. Allah bir dənə həmdə surə. 10 nəfər birdən qalxdı bəsətdə. Allah rəhmət eləsin. Ahri, bilin saf edə Allah rəhmət eləsə, keçəndə deyəsən də o məzzaya. Niyə məzmişi xərab edirsən? Bən ya bunu tez ekrandan qalxdıq, amma özümüzünkün əlimizdən verdik. Ekranın bir ayrı mərasimi var, ondan bizim işimiz yoxdur. Hər kəs öz səlahını özü bilər, məranın bir dənə rəsimləri var. Şəb-i çilləsində möhtərəm tutarınız. Siz dəhin də möhtərəm tutarınız. Neynə? Bunlar asar-ı bastanidir bizə. Amma da özümüzdə, özlüyümüzdən çıxmarız ki, elə sizdə də möhtərəm de, əzru-i şər olsa. Şəb-i çildə də möhtərəm de, əzru-i həqiqət olsa. Bayram görüşlər də möhtərəmdir. İllərlə adam birinin qapsın, aşmır gedir orada bir peşin əfərlə oturur, görüşür. Buna məhəbbət artırandır, ədalətsiz dər ki, amma dolandıraq bunları da rəncir ol məndən. Bir təkəliyək, onda Allah köməyimiz olacaq. Mənzur, təfəkkür saatin əfzəli min ibadəti sənə. Əli buyurur, bir saatin fikri, bəli, bir ilin ibadətindən qabaqdır. Niyə o təfəkkürdən insan dərs alar, baxar, oxuyar içərdən mütahar, buyurur, Əhmədin qəlbi ağzındadır. Həkimin ağzı qəlbindədir. Bunlar böyük sözlərdir. Ömər ibn Əbdüləzizdən bir nəfər mövizə istədir. Məsələri salmışdılar bu cür xanəvadən arasında. Dedi, nə mövizə eləyəcəyəm sizə? Dillə istəyir, yaxının ləzatında bir yadigar, buydu, mən moviziyəm da, günən hardaydım, bugün hardiyəm, sabah hardiyəm. Baba gözəl imarətdən, istirahətdən, an-ı vahiddən götürün sədxanıyam. Burada sədxana, sabahda rəssal, aferin həmmam, aferin gəlmabə, aferin qoş. Onun da sabahı zikər. Rəbina, Rəbina, əzamənna. İllər boyunca kef sürəsən bu zamanədə, illər boyunca kef sürəsən bu zamanədə, yar ilə qol boyun yatasan çanə-çanədə, pərvanə şəmb, bülbülü qul, sağır şərab, kafidir bir gecə yatasan, sərdxanədə. Və səlamu aleykum və rəhmətullah.